nasirin ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala adaihim ecmain. Min al-an ila liqa-i yevmiddin nehmeduhu ve nesta'inuh. Ey, ummi budeni averendi. Buradan kalmıştı. Bari. Bəli, bozruqtərini suxanı şunasanı an əsr, manəndə Vəlid ibn-i Muğiri Məxzumi və Utbət ibn-i Rəbiyə və Tufeyl ibn-i Əmr bənihayət fəsahət və bəlağət Qur'an və bərtəri an baş bərşivatərin suxananı bəşəri qubahid adındır. Bəli, o əsrin ən böyük söz tanıyanları Vəlid ibn-i Muğiri Məxzumi kimi, Utbət ibn-i Rəbiyə kimi, Tufeyl ibn-i Əmr kimi adamlar, şəxslər deməli, Qur'anın fəsahətinin və bəlağətinin, bəşər sözlərinin şivalığına da, yəni üstün Qur'anın, bəli, Qur'anın fəsahətinin, nihayət dərəcədə fəsahətinin və bəlağətinin və o Qur'anın bəşər sözlərinin fəsahət və bəlağətindən üstün olmasına şəhadət verirlər. Və dədir hüdud-i yek qərni bəd və bir qərin sonra həddində, yəni təqribən bir qərin sonra, bir əsr sonra Kəsani Əmsali İbni Əbil Olca və İbni Müqəffə və Əbu Şakir Disani və Əbdülməlik Bəsri təsmim giriftən ki, təqribən bir əsr sonra bu dediyimiz adamlar kimi şəxslər qərara aldılar ki, təvan xudra dər müarizi ba Qur'an beyazmayan, Qur'anla mübarizə eləməkliyidə öz güclərini yoxlasınlar. Və yek sali tamam, niruy xudra bərsər inkar quzaşdın və bir bütöv ili öz güclərini bu işin üstündə qoydular. Vəli kuçiklərin kari əz piş nə bordan, amma ən kiçik işi belə qarşıya apara bilmədilər, qabağa apara bilmədilər. Və sərəncam həməqi dər bərabər əzəməti inkitab-ı ilahi zanuyi əcz və heyrət bezəminzədən və nəhayət hamısı bu ilahi kitabın əzəmətinin müqabilində heyrət və acizlik dizini yerə vurdular. Və hənqami ki, dər məhcidül həram, cələsi-i bəray bərrəsi karihayi salişan təşkildadı budan, o zaman ki, məhcidül həramda özlərinin bir illik işlərindən ötəri bir məclis təşkil eləmişdilər, İmam Sadiq aleyhisselam əzkənar işan ubur kərd. İmam Sadiq aleyhisselam onların yanından keçirdi və in ayə-i şərifərə tilavət fərmud və bu ayə-i şərifəni oxudu. Qul in istəməətil insu vəl cinnu ələ ən yətubi misli hazır Qur'an deyilən, əgər insanların və cinnilərin hamısı bu Qur'anın mislini gətirməkli toplaşsalar, la yətunə bir misli, onun kimisini gətirə bilməzlər. Və lavqanə bəzuhum li bəzin zəhirə, hətta bir-birinə köməkçi olsalar da belə ki, imam buyurdu ki, yəni özü bekərə yorursunuz da, eləyə bilməyəcəsiniz. Məlum, bu fəsahət və bəlağət cəhətindən idi. İkinci cəhət ki, Qur'anın möcüzə olmağına dəlildir, o ibarət idi Qur'anı gətirənin ümmi olmasından, yəni məktəb görməməsindən. Bəzən deyirlər ki, Peyğəmbər ümmi idi, yəni bisavad idi. Amma əstəğfurullah, bisavad adam cahil adam olar. Elə, Peyğəmbər ümmi idi, əlləzinə yəttəbunə nəbiyyəl ümmiyyə, Quranda deyir ki, ümmi, yəni məktəb görməmişdi. Məktəb görməməyin də mənası savadsız olmağa demək deyir. Biz düzdür görmüşük hər yerdə ki, məktəb oxumayıb, savadsızdır, amma burada o cürə deyirdi. O məktəb oxumamışdı, amma savadsız idi. İndi bunun hansı cəhəti möcüzə idi? Elə
Qur'anın ki fəsahətin və bəlağətin Qur'anın hətta düşmənləri hamısı təsdiq elədilər. Bu bir cəhətdən möcüzə idi ki, bu fəsahət və bu bəlağətə malik idi. İkinci cəhətdən bunun möcüzə olmağı ibarət idi ki, bu fəsahət və bu bəlağət deyə bir kəlamı məktəb görməyən bir dənə adam gətirmişdi. Məlum, heç vaxt yazma almışdı, oxumamışdı, məlum. Qur'an-ı Kerim kitabı ki, bavucud-i kutiki nisbi həcm müştəmil bər ənva-i əz məarif və ulum və əhkam və qəvanin fərdi və istimaisdir. Qur'an-ı Kerim bir kitabdır ki, həcminin nisbi kiçiliyi ilə belə bavucud-i kutiki nisbi həcm, həcminin nisbi kiçiliyi ilə belə məarif, ülum və əhkam və fərdi və ictimai qanunlardan çox növünə şamil idi. Yəni demək olar ki, bu dediyimiz mövzuda nə var idisə hamısının ən azı əslin gətirmişdi. Ki, hədislər, rivayətlər, riyatlar bunların elə bil fəriyyat və cüz'iyyatı izah edirdi. Amma əslin Qur'an nə eləmişdi? Gətirmişdi. Və bərrəsi kamili hər dəstəyə az anha niyazmən və quruhayı mütəxəssisi istəyir və onlardan hər dəstəsinin kamil şəkildə təhqiqi mütəxəssis qruplara möhtacdır ki, dərtul-i saliyanı diraz bir təhqiq və təlaşı elmi dərbari anha bir pərdazən ta uzun illər boyu onların barəsində təhqiq və çalışmalarla məşğul olsunlar. Və tədricən razıhayı nuhufti anra kəşf künən və yavaş-yavaş onların gizli nədir, nöqtələrini neynəsinlər, kəşf eləsinlər. Və bir həqayı gibi işləri dəstiyabən və daha artıq həqiqətləri tapsınlar. Hərçənd kəşfi həmi həqayı və əsrarı an, cüz bir vəsili kəsani ki, darayı ilmi ilahi və təyidi xudayı başan müəssər nə xahəd budur. Hərçənd onun bütün sirrlərini və həqiqətlərini kəşf eləməklik ancaq deməli ilahi ilmə və ilahi qüvviyə təyidə malik olanların vasitəsilə müəssər olar. Yəni, onlar olmadan müyəssər olmaz, məlum. İn məcmuhayı qunaqun ki, şamili jerifterin və bulentərin məarif və mavalatərin və ərzişməntərin dəsturat-ı əxlaqi. Bu cürbəcür məcmuələr ki, deməli, əxlaqi göstərişlərin ən qiymətlisinə və ən üstününə və məariflərin ən dərininə və ən yüksəyinə şamildir və adilanətərin və usuvartərin qəvanin hüquqi və cəzayı. Cəzayı və hüquqi qanunların ən möhkəminə və ən adilanəsinə şamildir və həkimanətərin mənasiki ibadi və əhkam fərdi və ictimai və ictimai və fərdi hökmlər və ibadətlərin ən mənasik, yəni daha ibadət, hikmətli bir ibadətlərinə, hökmlərinə şamildir. Və sudməntərin məvaiz və əndərzaha və amuzəndətərin nokat-ı tarixi və bu kitab şamildir ən mənfəətli moizələrə və öyüdlərə və tarixin ən öyrədici nöqtələrinə və sazəndə tərin şivihayı təlim və tərbiyyət, təlim və tərbiyyətin ən düzəlici və yaradıcı üslublarına malikdir və dər yek cümlə, bir cümlədə desək, havi həmi üsul, usul-i moridin yazı bəşər bəray saadət dünya və ahirətə əst, bir cümlədə desək, bəşərin bəşərdən ötəri dünya və ahirət səadətini, bəşərin dünya və ahirət səadətindən ötürü ehtiyacı olan bütün
əslilərin, kötülərin hamısını əhatə edibdir. Özdə bauslubi, bədi və bisabiqə, gözəl və sabiqəsi, yəni də keçmişdə analoğu olmayan bir üslubla dərhəm amüxtüşüdür. Bunların hamısı bu Qur'an içərisində bir-birinə qarışıbdır. Bequni iki həmi qeşrihay camii betəvanət befərahar istedadışan əzan bəhrəmən çəbən. Bir formada qarışıbdır ki, camiyənin təbəqələrinin hamısı eləyə bilərlər öz istedadlarının uyğun, öz befərahar, yəni öz istedadlarına uyğun formada ondan bəhrələnsinlər. Məlum, Fərahı Mavurdan həmi İmmə Arif və Həqaiq dərsinin məcmu'i fəratər əz təvan insan hayadiyiz. Belə bir məcmu'ədə bu həqaiq və marifin hamısını gətirməliyik, toplamaqlıq, amadə eləməliyik, adi insanların qüdrətindən kənardır. Vəli, ansı bərşi qiftiyi anmi əfzayət, amma o ki, bu dediyimiz məsələlərə əsasən Qur'anın təəccübliyinə və qeyri-adi olmağına bir az da artırır, əlavə edir. İnəs ki, budur ki, in kitab-ı əzim bir vəsili yek fərdi dərsinə axandı və təlim nədidi? Bu Qur'an-ı Kerim bir dənə dərs oxumamış və təlim görməmiş şəxsin vasitəsi ilə ki, hər giz qələmi bər kağızını yavurdu ki, heç vaxt bir qələmi kağızın üstünə gətirməmişdi və dər mühiti dur əz təmədun və fərhəng pərveriş yaxdı, bud ərzişi oldu. Özdə bu kitab mədəniyyətdən və təmədünlən, mədəniyyətdən uzaq bir mühitdə tərbiyə olunmuş şəxsin vasitəsi ilə təqdim olunmuşdu. Və əcibtər an ki, dərzindəki çehil sali qəbl əz beysətəş nümuni əz suxanan əzvi şənidə nəşüdə bud. Bundan da təəccüblüsü budur ki, beysətdən qabaq, beysətindən qabaqçı 40 illik həyatında bu sözlərin heç bir nümunəsi ondan eşidilməmişdi. Və dər dövran-ı risalətəş həm antirabi unvanı vəhi ilahi raimi kərd, uslubu vici və həmahəng və muzuni daş ki, və öz risalət dövründə də o şeylər ki, ilahi vəhi unvanında göstərirdi, xüsusi bir üsluba, uyğun olan bir üsluba və mozun, ölçülü, ölçülmüş, necə deyərlər də, bir üslubu var idi ki, kamilən anra əz digər suxananaş mütəmayiz misaq. Kamil şəkildə onu o həzrətin başqa sözlərindən ayırırdı. Yəni, vəhi gələndə, vəhi cümlələrin, Qur'anın cümlələrin həzrət cəmaata deyəndə tam şəkildə aydın olurdu ki, bu vəhidir, bunun öz sözləri döyür. Və təfavut-i aşkarı miyani inqitab basayır suxananı vey məşhud və məhsus bud. Bu kitabla o həzrətin başqa sözlərinin arasında aşkar təfavut müşahidə olunurdu və hiss olunurdu. Qur'an-ı Kerim ba işarə bi'in nokat mi fərmayad. Qur'an-ı Kerim bu nöqtələrə işarə eləməklə buyurur. Və ma kunta nətlu min qəblihi min kitabin və la təxudduhu biyəminikə izən lərtab əl-muxtilun. Yəni, qəblən nə kitabı mi xandı və nə çizi mi nevişdi. Əvvəlcədən nə kitab oxumurdun, nə də bir şey yazmurdun. Və gərnə təbahqaran betərdid mi yaftan. Əgər birdən əvvəlcədən sən bir şey yazmış olsaydın və bir şey oxunmaş olsaydın, yəni savadda olsaydın, məktəb görsaydın, təbəhqarlar, fəsad eləyənlər, onda nə edərdilər? Şəkkə düşərdilər ki, əşi, da indi savadlanıb bu cürə yazırdı, əvvəldə yazırdı, əvvəldə oxuyurdu. İndi daha savadlaşıb belə eləyir, məlum.
Və dər cay digər mi fərmayad? Başqa bir yerdə buyurur. Qullav şa Allahu ma tələftuhu əleykum və la ədrakum bihi fəqəd ləbistu fikum umrən min qəbli əfəla təqilun. Yəni, əgər xuda xastı bud, İn kitab ra bər şuma tilavət nəmi kərdim. Əgər Allah istəsəydi, bu kitabı sizə oxumazdım. Və şuma ra əzan agah nəmi saxdım. Və sizi bu kitabdan agah etməzdim. Çeyin ki, qəblən ömrü ra dərmiyan şuma sipəri kərdim. Buna görə ki, əvvəlcədən sizin aranızda bir ömür keçirmişəm. Dərhal ki, nümuneyi əzin suxanan əzmən nəşən edir. Və bir halda ki, bu sözlərdən heç bir nümunəsi məndən eşitməmişdir. Bunu indi də Allah deyir, deyirəm də. Birdən Allah istəməsəydi, yenə bu sözlərdən deməzdim. Özümdən deyən olsaydım, 40 il bundan qabaq deyərdim də. Məlum. Məgər nə mi fəhmid, qanmırsız. Və bir ehtimali qəvi, ayə bisusiyə suri bəqərə fətu bisurətin min misli. Qüvvəli ehtimala görə, Fətu bi surətin min mislih ayəsi ki, Bəqərənin 23-cü ayəsidiniz, işarə bi həmin cəhəti ecaz əsd. Yenə deyilə həmin bu möcüzə cəhətinədir. Yəni, ehtimal-ı qəvi darət ki, zəmir-i misluh bi ibadına bərgərdəd, bi əbdina bərgərdəd. Ehtimal var ki, fətu bi surətin min mislih, siz də o bizim bəndəmizə, ibadına kəlməsinə qayıtsında, Oradakı zəmir ki, bizim o bəndəmiz gətirəndən birini də sizin eynin gətirin. Hasıl an ki, deyir, nəhayət əgər be fərzi məhal, əgər be fərzi məhal, yəni bəzi şey var məhaldır. Amma hər hansı bir şey, fərzil, məhal şeyi də fərz eləmək məhal deyir ki, elə deyir, hətta gə biz məhalı fərz eləyək, məlum. İmkan daşdı başət ki, sədha quruhi danışmən, və mütəxəssis ba həmkari və həmyari yeki digər çinən kitabı ra təhiyyəkunəd. Hələ deyək ki, fərzi məhal ki, məhal deyir. Hələ bu məhalı biz fərz eləyək, deyək ki, mümkün olubdur ki, yüzlərlə alim dəstəsi və mütəxəssis dəstəsi bir-birlə həmkarlıq və bir-birlə kömək edərək belə bir kitabı hazırladılar. Amma hər giz yek fərd dərsinə xandı, əzoxdə içinin xariblərinə xah ədamıd. Amma heç vaxt bir dənə dərs oxumamış adam bu cürə bir işin öhdəsindən gələ bilməzdir ki, o da ki, heç vaxt uzaqda olmayıb ki, deyəsiniz ki, bu dərsə gedib bizim xəbərimiz olmayıb. Məlum. Bənabərin zuhur içinin kitabı bain vicəqiha əz fərd təhsil nəkərdi, mübəyyini cəhəti digərə cəhəti ecazamı başlayır. Buna əsasən də bu cürə bir kitabın təhsil almamış bir şəxsin, bu cürə bir kitabın özdə bu xüsusiyyətlərlə bayaq əvvəldə saydığa bu qədər marifi belə, üslubu belə filan belə, bu xüsusiyyətlərlə təhsil görməmiş bir şəxsdən baş verməsi, zahir olması o kitabın ecazının cəhətlərindən başqa bir cəhətini bəyan eləyəndir. Mübəyyini cəhəti digəri əcəhəti ecaz ammi başad. Onun ecaz cəhətlərindən bir başqa cəhətini də yenə neynir? Bəyan eləyir. Və səllallahu alə səyyidina və nəbiyyina və alihi tahirin.